Niderlandda isə aparılan bir araşdırmada COVID-19 xəstələrin vaksin olunduqdan sonra yoluxdurma qabiliyyətinin aşağı olduğu aşkarlanıb. Araşdırmalar nəticəsində peyvəndlənən 24 mindən çox tibb işçisinin boğazından və burnundan götürülən yaxmalarda COVID-19 xəstələri ilə eyni miqdarda virus olduğu məlum olub. Buna baxmayaraq götürülən test nümunələri əsasında tədqiqatçılar vaksin olunmuş xəstələrdə mövcud olan virusun digəri ilə müqayisədə mutasiya qabiliyyətinin daha az olduğunu müəyyən ediblər. Daha dəqiq desək, vaksin olunan koronavirus xəstələrində bu virusun yoluxdurucu olmadığı aşkarlanıb.